ee ikinci mövzu sınaq imtahanının alman dili üzrə testlərinin ee izahı. 1-ci sual ilk 5 sualımız kimi dinləmədir. Dinləmə etdikdən sonra suallar gəlir. 1-ci sualda soruşuru ki, qız şayirdən nə soruşurdu? Burada cavab C variantıdır. Yəni səninə mebelin lazımdır deyə soruşur. Bütün dinləmə ə dinəmənətlikdə bunlara e, qulaq asmışdı. İkinci də Михаилinə e, lazım idi. E, Bir avariantı olacaqdı, komode, yəni komod. Üçüncüdə qız e, komod cinə istəyirdi. 30 avro olacaqdı. Komod, Kam, e, yəni qiyməti D e variantı. Dördüncüdə Михаил harada yeməyini yeyirdi. E, Burda da E variant olacaq. Von Zimmer oturma otağı. Yəni ümumi otaqda. 5-ci də isə e, Mişail sabah nə e, alacaqdır? Cavab e, burada da B variantı olacaq. Yəni B. Son 5 sualımız da qapalı tipli testlərdir. E, i̇ndi baxırıq sual 6-ya. Altı. 6-cı sualda uyğun olan variant bizdən istənilir. E, baxırıq, e, burada 40 ayın sözü ki bilirdik ki Stolz sein, e, idaresi idarəsi of akuzativdir. E, onu keçmişdik. Tail name sözü var. Tail nam görürük bax burdadır. Onun da idarəsi an dativ. Yəni bu test de Stolz Zayn və an tail eee tail sözü tail sözlərinin ə e, belə deyə idarəsini bilsək, leksionunu bilsək cavab aydım. Demək, burda cavab olacaq təbii ki 6 da b variantı. Yəni stotsay auf taneymenin an olur. 7-ci test də əvəzdir. E, İstiq ya yəni, uyğun olanları istəyir bizdən. Öncə birinci cümləni oxumalıyıq. Das Mädchen singt in Zimmer. Yəni qız ortaya gedir. Burda qız sözü e, orta cinsə. Görürsüz mü? Das Mädchen yəni orta cinsdədir. Orta cins olduğu üçün onun yiyərlik əvəzliyi zainla olacaq. Deməli C və D dem biridir. E, artıq yiyəlik e, əvəzinin o son şəkilçiləri belədir. E, i̇kinci cümlədəki sözlərə görə təyin edilir. Məsələn, hemc sözü orta cinsdə, quluz və qadın cinsində olarsa, uld kişi cinsində, hat şo kişi cinsində. Ki kip e, ifadəsi isə akuzativ tələb edən sözdür. Deməli biz onda belə variant seçməliyik ki, akuzativdə olsun. <həm> burada baxırıq ki C variantı, yəni Zayne hem akuzativdədir. Zayne burada akuzativdədir. Zayne'nin hut və Zayne'nin antshu akuzativdədir. Belə düzgün cavabımızla 7-ci sualda C variantı olacaq. 8-ci sualda deyilir ki o onun boğaz ağrısı var, aptekə gedir. Aptekə nə üçün getməyə olar? Təbii ki burdakı sözləri tərcüməsini bilməklə təbii ki aptekaya ona görə gedir ki, arçına, yəni dərman almaq, üç, yəni bixləmə gözlük almaq, e, falan şey, pul qalmaq, nə bilim, mineral su almaq, təbii ki bunlar deyil. 9-cu testdə yenə yəni, sifətin alınmasına bağlı bir sualdı. Görürsüz burada ayni qnabə verir. Bizə demişdi ki, qeyri-meyn artikellərlə işlənərsə sifət, yəni tənkim çıxış edəndə qarışıqlıq baş verir. Burada ayni qnabədir. Ayni qnabə sözü cinsini göstərə bilmədiyi üçün biz qnabə sözünün cinsini sifətin üstünə verəcəyik. Qnabə sözü kişi cinsində olan bir söz olduğu üçün erlə, e, yəni nominativ halda erlə bitən ola sözü götürməliyik. Yəni kleiner sözün götürdüyü yəni, birinci kvadrat. İkinci səyə baxırıq ə aynem teş aynem yəni sifətin qarşı hallanmasında dativ halında n qəbul edirdi. Deməli 9-cu sualın cavabı da təbii olmalıdır E variantı. Və 10-cu testə gəlirik. 10-cu sualda da yenə yəni əvəzliknə bağlı sualdır. Uşaqlar uşaq bağçacığına gedirlər. Bağçaya yenəni bağçaya getdilər. Müəllim onlara nağıl oxuyur. Uşaqlar cəmdədir, onlara da cəmdə olanda dativdə i ilə olur. Yəni bunun da cavabı C variantı ola bilər. Növbəti suallarımız, deməli, iki mətn, yəni biliniz kimi, ya iki mətnin ya da bir mətnin də 10 sualı olmalıdır. İndi biz burada iki mətn vermişik, hər mətnin də 5 sualı əsasında tərtib edilib. Birinci mətnimizdə Lesting haqqında danışılır və mətinlə demək olsamiz tanış olmalıyıq da hər hansı söhbət nədən getdiyini anlamalıyıq ki, ona uyğun şəkildə testləri yaza bilək. Yəni 10-cu sualda mətində söhbət nədən gedir? Təbii ki, mətnə söhbət C variantı ə, Alman şairi və dramaturqu olan Lestingdən gedirdi. 12-ci sualda soruşulur və uyğun başlığı seç. Yəni mətna uyğun olan başlıq necə ola bilər? Təbii ki, lesinq ola bilər, yəni E variantı ola bilər. Çünki lesinqdan danışırsansa, uyğun olan bu ola bilər. 13-cü sualda isə düzgün variantı bizdə düzdür. Burada düzgün variant A variantıdır. Geri qalan variantlar isə yanlışdır. Bunu mətnindən, yəni mətinə baxmaqla tutuşdurmaq ola bilər. Məsələn, burada deyir ki, Lesing e, professor ailəsində e, doğulub, amma halbuki mətində göründü ki, Lesing e, Bir Keşik ailəsində doğulmuşdur. Baxın üstəkin e, göstərilibdir burada. Görürsünüzmü? Yəni budur başqa variantdır. Ocaq il burada yanlışdır 47, amma onun üçün burada 48-ci il olaraq göstərilməyə 1748 və orada 44, yəni testləri işləyəndə mətində çox diqqətli olmaq lazımdır. Bəzi obyektiv yanlışlar da öz yerində. E, i̇ndi gəlirik 14-cu sualımıza. 14-cu sualda 14 mətində olan beginden sözünün sinonimini istədi. Beginden sözü sinonimi təbii ki D variantıdır. Yəni anfanti ee 15-ci sualda isə yanlış olan variant yəni, istənilir bizdə. Burda da yenə A variant olacaq ki, üstəki mətndə görürük ki, bu əsərlər Lestig yazmaq, burada deyilir ki, nişt, yəni Lestim e, yaratmır. Yəni o yazı yaratdıb ona aiddir. Amma o ki, o ee əsərlər burada gördüyünüz kimi mətndə. Lestinin ee baxın, Lestigin e, işlədiyi, yəni belə də yazı qratdığı əsərlər. Növbəti ee Beş sualımız dedi ki, iki mətn ola bilər. Bu ikinci bir mətnidir. Yenə burada da bu mətndə bir başqa mövzudan danışılır. Məsələn, Mozart haqqında qısa bir məlumatdır. 16-dan 20-yə qədər olan suallar. 16-cı sualda soruşulur, rəhəsiz, yəni səyahət sözü nə mənada işlənir, yəni bu mətndə? Burada E variantıdır. Elə yəni, səyahət mənasında ölkələrin yəni gəzmək, hani şəhərləri getmək və başqa yerləri, hər yeri görmək belədir, gəzinti etmək mənasındadır, elə yəni, səyahət mənasındadır. 17-də "Mətinin məğzində nə uyğundur, nə mətinə uyğun olan e, variant istəyir bizdən. Burada da cavab təbii ki C variantıdır. Mozartın musiqiləri hər yerdə sevilirdi." bəli. Mətində də onu biz görürük. 18-də deyir ki, Mozartın musiqiləri harada Başuru da təbii ki, dünya özünə, dünyadan başqa olmuş tərcəsi bir kitədə deyil. 19-da soruşulur ki, 18-ci yüzillikdə, yəni 18-ci əsrdə səyahət necə edilir, necə olurdu? Təbii müasir dövrümüzdə kim asan deyil, nişəmiltiş, yəni heç də rahat deyil, yəni, narahat formada olurdu. Çünki o səyahətlərə e, necə gedirdi? Ya arabayla ya karterlə, eh, kareyitayla və sair, eh, belə dəstlər və vasitələrdən istifadə etmişdi. Bunlar isə heç də rahat deyil səyahət etmək üçün. 20-ci sualda isə mətndə nədən danışılır? Belə deyə bilərik, cavab təbii ki, burada A variantı, Mozartın səyahəti və musiqi ilə konsertləri haqqında e, danışılırdı. Son 5 sualımız isə açıq tipli suallardır. Eee <coughs> baxır 21-ə baxırıq. 21-də wir fahren am Oxn endi. Yəni biz həftə sonu gedirik. Eee yəni fahren feili akuzativ tələb edir. Haraya getmək? Baxırıq burada am mer olmaz, in mer olmaz. Nach mer, yəni nach istiqamət olsa da merlə işlənmir. Nach zə bu da işlənəndə istiqamət kimi işlənə bilməz. Burada yalnız ans mer ola bilər danizə getmək. Yəni burada bir dənə düzox var, o da 4dür. E, 22-ci sualda, yəni mövzuna aid oldu, sözün yenə mövzumuzla bağlıdır, sifətinlə bağlıdır. Sifətin hallanmasıdır. Dizəs übşə. Dizəs deməkdir ki, e, dizəs olarsa, işarə əvəzi varsa, sifəti zəif olan, nominativ halında e geri qalar baxarsınız. N qəbul edildi. Burada cümlənin mübtədası olduğu üçün dizəs də e olmalıdır. Dizəs qluq übşə olmalıdır. Yəni e e Kluge, Kleine və Beckant. Yəni 1 2 7-nin birinci hissəsi uyğundur, gəlin ikinci hissəsinə baxaq. İkinci hissədə isə mit Zaim buğudur. Demə buqda Zaim olduğu üçün dativdədir. Dativdə də demişdi ki, sifət zəyf halında dativ halda n qəbul edir. Kleinen, Beckant, Kleinen deməli 1 2 7 doğru cavabdır. 22-ci sualın düzgün cavabı 1 2 7. 23-də isə wash sözünün antonimləri istədilir bizdən. Burada da fast və hard sözü olacaq. Yəni 1 və 3-cü sözlərdir. 24-cü sualda mətn qurmadır, 6 cümləni ibarət düzmətin qurmadır. Deməli biz başlayırıq burada. 2 ilə Bald istas şul yar aus yəni ler tezliklə məktəbi nə başa çatır. Sonra 5-ci ola bilər. Bütün məktəbi biz deyir yaxşı çalışmışıq ee sonra 3 ola bilər. Biz e, artıq almandca yaxşı və e, düzgün danışırıq. E, sonra 6 uyğun gələ bilər. Sinifimizin şagirdləri e, yaxşı qiymətlərlə məktəb dilini başa vurur, yəni sonra çatdırırlar. Sonra 1 ee klass. Bizim sinif rəhbərimiz bizdən razıdır və sonda da 4-cü bənd e, o, yəni sinif rəhbəri e, yaxşı qiymətlər üçün bizi tərəflər. Deməli 24-cü sualda qurduğumuz mətndə sıralama belə olacaq: 2, 5, 3, 6, 1, 4. Sonuncu sualımız bilir uyğunluq testidir. Uyğunluq testində isə birinci cümləyə hansı e, sözün uyğun gələcəyini Birə uyğun gələbilər təbii ki B variantı. Of demək sport platsı, yəni idman meydançası, açıq sahəni ifadə etdiyi üçün bunu A-nə verməliyik. İdman meydançasında çoxlu uşaqlar oynayırlar, yəni birə B. İkincidə masa deyirsə bu təbi an da ola bilər. E, oturmaq deyirsə təbi um da ola bilər, andal. Biz burada diç çevrə üçün um olacaq. Yəni deyir ki, ayının qosintik böyük, böyük masa ətrafında şagitlər otururlar. Yəni burada cavab A variantıdır. 3-də isə eee e, ola bilər ki, dativ, dem, dativ olduğunu su da ola bilər, an ola bilər, amma für götürə bilməri, amma biz mənanəyə baxanda görürük ki, bu çu uyğun gəlməz. An ola bilər. An dem fel istəyir, şirayb deşəli. Pəncərənin yanında bir yazı masası var. Deməli 25-ci sualın uyğunluğu hissə olacaqdır. 1-ə B, 2-yə E, 3-ə isə C variantı olacaq.